1905. il inqilabı İrandakı hadisələrə təkan verdi. İranda inqilabi hərəkatın rəhbəri, xalq qəhrəmanı Səttar xan, onun silahdaşı Bağır xan, daha sonra Şeyx Məmməd Xiyabanı xalqın azadlıq və demokratiya uğrunda apardığı mübarizəyə başçılıq etdi. Mücahid və fədailər qalib gəldilər. Gördüyünüz bu səngərlər, Səttar xan mücahidlərinin Təbriz küçələrində tikdikləri səngərlərdən biridir. Xalq, xaricdən kömək alan irticaya qarşı 6 il mübarizə etdi. İrtica bu müqaviməti sındırdı. Lakin xalq məğlub olmadı. Səttar xan bayrağı o gündən milli azadlıq və istiqlaliyyət uğrunda vuruşanların əlində yerə düşmədi. 20-ci əsrin əvvəllərində Cənubi Azərbaycanda baş verən bu inqilablar uğursuzluqla nəticələnsə də, soydaşlarımızın qəlbində qalanmış azadlıq ateşi sönmədi. Sonuncu hərəkatdan 25 il sonra Cənublu soydaşlarımız öz hüquq və azadlıqları uğrunda yenidən mübarizəyə qalxdılar. ...1945. il dekabr ayının 12-sində Cənubda Seyid Cəfər Pişəvərinin rəhbərliyi altında yeni bir azadlıq mübarizəsi başlandı. Arazın o tayında yaşayan Azərbaycanlıların milli şuurunun formalaşmasında əhəmiyyətli və misilsiz rol oynayan tarixə 21 Azər hərəkatı kimi düşən bu hadisələrin rüşeyimləri bir neçə il əvvəl qoyulmuşdu. İkinci Dünya Müharibəsinin ilk günlərində İran hökuməti neytral mövqədə qalacağını bəyan eləsə də, Almaniya ilə strateji əməkdaşlıq xəttini davam elətdirirdi. Odur ki, Alman faşistlərinin keçmiş SSRİ-yə hücumundan 65 gün sonra, 1941. il avqust ayının 25-də Sovet qoşunları İran ərazisinə yeridildi. Sovet qoşunları ilə eyni vaxtda İranın cənub və qərbindən İngiliz qoşunları da ölkəyə daxil oldu. Bundan 10 gün sonra, sentyabr ayının 5-də Cənubi Azərbaycan məsələsini müzakirə eləmək üçün Mir Cəfər Bağırov Moskvaya çağırıldı. Moskva danışıqları zamanı əldə edilmiş razılığa əsasən, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Əziz Əliyevin rəhbərliyi altında partiya, hüquq mühafizə, təsərrüfat və mədəniyyət işçilərindən ibarət xüsusi qrup yaradıldı və onların mərhələlərlə Cənubi Azərbaycana göndərilməsi başlandı. Bu qrupa Süleyman Rəhimov, Mirzə İbrahimov, Mircəlal Paşayev, Mustafa Quliyev, İmam Mustafayev kimi görkəmli ziyalılar və dövlət xadimləri daxil idi. 2-3 ay ərzində Əziz Əliyevin missiyası üzvlərinin sayı 2500 nəfərə çatdırıldı və qrup üzvləri bütün sahələrdə geniş fəaliyyətə başladı. Cənubi Azərbaycanın demək olar ki, əksər bölgələrində tibb səhiyyə məntəqələri yaradıldı. Bu məntəqələrdə Şimali Azərbaycandan gəlmiş həkimlər əhaliyə tibbi yardım göstərir, sanitariya gigiyena sahəsində izahat işlər aparır, malariyaya qarşı geniş tədbirlər həyata keçirirdilər. Mətbuat redaksiya qrupu 1941-ci il oktyabrın 11-dən Ərəb əlifbası ilə Azərbaycan dilində Vətən yolunda və Qızıl Əskər qəzetlərinin nəşrinə başladı. Bu qəzetlərin ilk səhifələrində bolşevik ideoloji təbliğatına uyğun materiallar getsə də, digər səhifələrdə Azərbaycan ədəbiyyatına, tarixinə, mədəniyyətinə aid xeyli maraqlı məqalələrin də dərc olunması onları yerli əhali arasında populyarlaşdırmışdı. Bu kadrlarda gördüyünüz hərbi geyimli şəxs xalq şairi Süleyman Rüstəmdir. Təbrizin məşhur Gülüstan bağında ana dilimizdə öz şeirlərini oxuyur. Yalnız Təbrizdə deyil, Cənubi Azərbaycanın başqa şəhərlərindəki meydanlarda da şairlərin, mədəniyyət və incəsənət xadimlərinin soydaşlarımız qarşısında belə çıxışlarına tez-tez rast gəlmək olardı. Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Opera və Balet Teatrının Təbriz qastrolu Cənubi Azərbaycanın ana şəhərinin tarixində əlamətdar hadisəyə çevrildi. Təbriz tamaşaçıları ilk dəfə Dahi Üzeyir bəyin Koroğlu, Leyli və Məcnun, Əsli və Kərəm, Müslüm Maqamayevin Şah İsmail operalarına, Üzeyir Hacıbəyevin Arşın Malalan musiqili komediyasına tamaşa edə bildilər.
Əziz Əliyevin qrupunun fəaliyyəti Cənubi Azərbaycanda milli şuurun formalaşmasına, milli azadlıq ruhunun alovlanmasına təkan verirdi. Bu vəziyyət İran hökumətini, eləcə də İngiltərə və Amerika Birləşmiş Ştatlarını ciddi narahat edirdi. Hətta belə demək mümkündürsə, Sovet siyasi təbliğatından daha çox narahat edirdi. Heç Sovet rəhbərliyi də buna isti yanaşmadı. Hadisələrin sonraki inkişafı göstərdi ki, Sovet rəhbərliyinin siyasi maraqları Azərbaycan xalqının arzularıyla heç də üst-üstə düşmürmüş. 1942-ci ilin yanvar ayının 29-unda Tehranda yerli vaxtla saat 18:15-də SSRİ, Böyük Britaniya və İran arasında müttəfiqlik haqqında müqavilə imzalandı və İran anti-Hitler koalisiyasının üzvünə çevrildi. Fevral ayının 10-unda İran şahı Məhəmməd Rza Pəhləvi Amerika Birləşmiş Ştatları prezidenti Roosevelt'ə müraciət edərək ondan İranın ərazi bütövlüyünün və müstəqilliyinin qarantı kimi çıxış eləməsini xahiş elədi. 1942-ci ilin mart ayından başlayaraq Moskva Cənubi Azərbaycanda Əziz Əliyevin missiyasını yekunlaşdırmağa başladı. Aprel ayında Vətən yolunda qəzetinin nəşri dayandırıldı. 1943-cü il noyabrın 28-dən dekabrın 1-nədək Amerika Birləşmiş Ştatları, SSRİ və Böyük Britaniya dövlət başçılarının Tehran konfransında qəbul edilmiş İran haqqında bəyannamədə bütün tərəflər bu dövlətin ərazi bütövlüyünün qorunub saxlanılmasına tərəfdar olduqlarını bildirdilər. Hesab eləmək olardı ki, hər şey başa çatdı. Ancaq 1944-cü ilin əvvəllərində beynəlxalq aləmdə və İranda yaranmış vəziyyətlə əlaqədar Sovet rəhbərliyi Cənubi Azərbaycan məsələsinə diqqəti yenidən artırdı. Həmin il martın 6-sında Cənubi Azərbaycan əhalisinə iqtisadi və mənəvi yardımın artırılması tədbirləri haqqında məsələ müzakirə olundu və qərar qəbul olundu. Əlbəttə, qərarda Cənubi Azərbaycan adı hallandırılsa da, əsas Sovet imperiyasının siyasi məqsədləri idi. Qərara əsasən, 1944-cü il martın əvvəllərindən başlayaraq, yaz və yay aylarında Şimali Azərbaycandan Cənubi Azərbaycana 620 nəfərdən ibarət yeni qrup göndərildi və bu məqsəd üçün daha 375 nəfər səfərbər edildi. Mühüm tapşırıqla gedənlərin qarşısında duran əsas vəzifə, Arazın o tayındakı azərbaycanlıların milli özünü dərk hissini artırmaq, onların tək olmadığını, sərhədin şimal tərəfində qardaşlarının yaşadığını təbliğ eləmək idi. 1944-cü ilin yaz-yay aylarında Təbriz mətbəəsinin yaradılması və fəaliyyəti üçün ərəb və kiril əlifbası ilə işləyən mətbəə maşını, 30 ton kağız, kitablar, yağlı boya, makina göndərildi. İki illik fasilədən sonra 1944-cü il aprelin 10-unda Vətən yolunda qəzeti xalq yazıcısı Mirzə İbrahimovun redaktorluğu ilə yenidən nəşrə başladı. 1944-cü il noyabrın 1-də Təbrizdə Azərbaycan dilində ilk orta məktəb açıldı. Bu məktəbdə həm oğlanlar, həm də qızlar oxuyurdular. Bakıdan məktəbə müntəzəm olaraq yeni dərsliklər göndərilirdi. 1944-cü il sentyabrın 3-də Təbrizdə ilk xəstəxana açıldı. Hər gün 150 xəstəyə tibbi xidmət göstərən xəstəxanada 20 çarpaylıq stasionar, cərrahlıq, daxili xəstəliklər, göz, ginekologiya şöbələri vardı. Xəstəxananın nəzdində diş və dəri, zöhrəvi xəstəliklər də daxil olmaqla hər cür xəstə qəbul edən poliklinikada fəaliyyət göstərirdi. İkinci Dünya Müharibəsi bitdikdən sonra dünya güclərinin nəzərləri İrana, daha doğrusu Cənubi Azərbaycana yönəldi. Böyük Britaniya və Amerika Birləşmiş Ştatları burada baş verənlərə Milli Azadlıq Hərəkatından daha çox SSRİ-nin İranı istila eləməsi kimi baxırdılar və Pəhləvi hökumətinə Milli Azadlıq Hərəkatını boğmaq üçün hər cür kömək göstərməyə hazır idilər. 1945-ci ilin yayında və payızın əvvəllərində Cənubi Azərbaycanda vəziyyət gərginləşdi. Mərkəzi hökumət, bilavasitə Amerika Birləşmiş Ştatları və İngiltərənin hərbi siyasi yardımına arxalanan mürtəcəy dairələr kəndlilərə, həmkarlar ittifaqları fəallarına və demokratik təşkilatların üzvlərinə qarşı kütləvi təqib və terrora keçdilər. Buna cavab olaraq, Cənubi Azərbaycanda özünü müdafiə üçün fədai dəstələr təşkil olundu. Ancaq 1945-ci il sentyabrın 3-də Seyid Cəfər Pişəvəri və onun silahdaşları vətəndaş müharibəsinin qarşısını almaq, milli azadlıq hərəkatını demokratik məcraya yönətmək məqsədi ilə Azərbaycan Demokratik Partiyasını yaratdılar.
Ancaq nə İran məclisi, nə də Pəhləvi hökuməti Azərbaycan xalqının tələblərini eşitmədi. Əksinə, ADP fəallarına qarşı terrora və həbslərə başlandı. Sentyabrın 10-da Marağada, oktyabrın 20-sində isə Ərdəbil şəhərlərində hərbi vəziyyət elan edildi. Xalqın bir yolu qalırdı: silahlanmaq və açıq mübarizə aparmaq. 1941-ci il noyabrın 20-sində və 21-də Təbrizdə keçiriləcək Azərbaycan Xalq Konqresinə Cənubi Azərbaycanın bütün şəhərlərindən nümayəndələrin seçilməsi üzrə kampaniyanın getdiyi bir vaxtda İran qoşunları Tehrandan Qəzvinə doğru hərəkətə başladı. 1945-ci il noyabrın 16-sından 17-sinə keçən gecə Cənubi Azərbaycan fədailəri eyni vaxtda Marağa, Mərənd, Miyanə, Sərab və Ərdəbil mahallarında hökumət qüvvələrinə zərbə indirdilər. Nəticədə Təbriz, Ərdəbil, Əhər, Astara, Marağa, Urmiya, Xoy və Maku şəhərlərindəki dövlət qüvvələri bir-birindən ayrı düşərək təklənmiş oldular. 1945-ci il noyabrın 18-dən 26-sına dək Azərbaycanın böyük qəsəbə və şəhərlərində hakimiyyət qan tökülmədən milli qüvvələrin əlinə keçdi. 1945-ci il noyabrın 27-sindən dekabrın 1-nə dək Milli Məclisə ümumi seçkilər keçirildi. 12 dekabr Milli Məclisin açıldığı gün Azərbaycan Muxtariyyətinin yarandığı gün elan edildi. 1946-cı il iyunun 13-də isə Tehran hökuməti Azərbaycan Milli Məclisini Azərbaycan Əyalət Əncüməni kimi tanımağa məcbur oldu. Azad xalqın himni təntənə ilə səslənir. ...1946-cı il fevralın 6-sından fədai dəstələrinin əsasında xalq qoşunlarının yaradılmasına başlandı. Cənubi Azərbaycanın bütün bölgələrindən olan könüllülərin hesabına milli ordu heyəti günbəgün artırdı. Ordunu zabit kadrlarla təmin etmək üçün hərbi məktəb açılmışdı. Burada qısa müddətdə xalq qoşunları üçün 250-dən çox zabit hazırlandı. Azərbaycan Milli Hökuməti 1946-cı il fevralın 16-sında xalisələrin bölünməsi haqqında qanun və müsadirə haqqında qanunu qəbul etdi. Bu qanunlar əsasında dövlət torpaqları və sular kəndlilər arasında əvəzsiz olaraq bölündü. Milli hökumətə qarşı mübarizə aparanların torpaqları kəndlilərə verildi. 1946-cı ilin aprel ayında Təbrizdə kəndlilər qurultaya çağırıldı. Ölkənin hər tərəfindən nümayəndələr gəldi. Pişələri qurultayda belə dedi: Əziz qardaşlar, indi sizin boynunuzda böyük vəzifə durur. O aldığınız torpaqları saxlamaq və aldığınız azadlıqdan müdafiə etmək. Azərbaycan kəndlisi bu mübarizənin pişahəngi olub qabağda gedəni olacaqdır. Yaşasın Azərbaycan kəndlisinin azadlıq yolunda apardığı mübarizəsi. Ancaq görülən işlər təkcə aqrar sahədəki islahatlarla bağlı deyildi. Azərbaycan Milli Hökuməti şəhərlərdə də əsl iqtisadi və mədəni quruculuq işlərinə başlamışdı. Təbii ki, bu proseslərin mərkəzində baş şəhər Təbriz vardı. 1946-cı ildə Təbriz beləcə mübarizə ehtirası ilə, quruculuq ehtirası ilə qaynayırdı. Necə də gözəl planlar tərtib edilir, xeyirxah tədbirlər həyata keçirilirdi. Şəhər abadlaşır, yeni küçələr salınırdı. Təbrizin mərkəzi xiyabanlarından birinə Səttarxanın adı verilmişdi. Burada bu böyük xalq qəhrəmanına abidə qoyulmuşdu. Tikinti quruculuq işləri ilə bərabər Cənubi Azərbaycanın baş şəhərində milli şüurun yüksəlişinə xidmət edən əhəmiyyətli hadisələr də baş verirdi. 1946-cı il yanvar ayının 6-sında dil haqqında Azərbaycan Milli Hökumətinin qərarı ilə Azərbaycan dili Cənubi Azərbaycanda rəsmi dövlət dili elan olundu.
elə həmin gün Təbrizdə Azərbaycan Dövlət Darülfünunu təşkil etmək haqqında qərar verildi. Tip, pedagoji, kənd təsərrüfatı fakültələrindən ibarət olan Təbriz Universiteti rəsmi olaraq həmin il iyunun 12-sində açıldı və fəaliyyətə başladı. Bundan əlavə Ərdəbil, Astara, Marağa və digər şəhərlərdə teatr binaları tikildi. Əhalinin vəsaiti hesabına bir ildə 2000-dən artıq məktəb açıldı. Azərbaycan dilində 20-dən çox qəzet və jurnal nəşr edilməyə başladı. 1946-cı il yanvarın 19-unda Təbrizdə Ali İncəsənət və Rəssamlıq Məktəbi, martın 28-də Azərbaycan Dövlət Teatrı, aprelin 7-sində Azərbaycan Radiosu, iyulun 5-də İncəsənət Muzeyi, sentyabrın 3-də Azərbaycan Milli Orkestri və onun əsasında təşkil olunmuş Dövlət Filarmoniyası fəaliyyətə başladı. Nə İran hökuməti, nə də ona dəstək verən beynəlxalq güclər bu vəziyyətlə barışmaq niyyətində deyildilər. İran şahı Məhəmməd Rza Pəhləvi Sovet qoşunlarının İrandan çıxmasına qədər gözləmək, qərbdən hərbi siyasi kömək almaq və əsas məqsədinə, Cənubi Azərbaycan milli hökumətinin ləğvinə nail olmaq istəyirdi. 1946-cı il martın 18-də İran məsələsi BMT-nin Təhlükəsizlik Şurasının gündəliyinə çıxarıldı və martın 26-sında bu məsələyə baxıldı. Aprelin 4-də isə Moskvada SSRİ və İran hökumətləri qalan qoşunların da çıxarılması haqqında razılığa gəldilər. Həmin tarixdə Tehran şəhərində imzalanmış Sovet-İran sazişinin 3-cü maddəsində deyilirdi. Azərbaycan məsələsi İranın daxili işi olduğundan, mövcud qanunlara görə hökumətlə Azərbaycan əhalisi arasında və Azərbaycan xalqına xeyirxah münasibət ruhunda islahat keçirməyin dinc yolu tapılacaqdır. Bəli, 120 il əvvəl olduğu kimi Azərbaycanın şimalına və cənubuna sahiblənmiş iki imperiya Azərbaycan xalqının maraqlarını görməzdən gələrək yenə öz aralarında razılaşdılar. Müqavilədə yazıldığı kimi dinc yoldan söhbət belə gedə bilməzdi. Yenə havadan qan qoxusu gəlirdi. Sovet qoşunlarının Cənubi Azərbaycandan çıxarılmasına 1946-cı il aprelin axırından başlandı və mayın 26-sında başa çatdı. Sovet qoşunlarını gülçiçəklə yola salan xalq isə hələ də onlara inanırdı. İnanırdılar ki, özünü əzilən xalqların himayədarı elan etmiş şimal qonşuları təhlükə anında onları yalqız qoymayacaqlar. Lakin onlar bilmirdilər ki, imperialist qüvvələr və bolşeviklər razılığa gələrək Cənubi Azərbaycanın taleyini artıq həll eləmişdilər. Cəmi bir neçə ay sonra, 1946-cı il sentyabrın 1-də Pəhləvi hökuməti Azərbaycan xalq hakimiyyəti üzərinə ümumi silahlı hücuma başladı. Azərbaycan milli hökumətinin rəhbəri Seyid Cəfər Pişəvərinin Sovet hökumətinə müdafiə olunmaq üçün heç olmasa silah-sursat yardımı göndərilməsi haqqında xahişlərinə Stalin hədə dolu məktublarla cavab verdi. Dekabrın 14-də günorta Azərbaycan Milli Qüvvələrinin müqavimətini qıran İran qoşunları Təbrizə daxil oldu. Təbrizdə və Azərbaycanın digər böyük şəhərlərində sözün əsl mənasında terror və talanlar başladı. Təbrizin simasını yenə də kədər və qəm bulutları bürüdü. Zindanlar yenə də doldu. Məhbusların ahızarı ölkəni bürüdü. Azərbaycan xalqının səadəti üçün çarpışan qəhrəmanlar zindanlara atıldı və bir çox başqaları da asıldı, öldürüldü, məhv edildi. Xəyanət və fitnə aləmi bürüyür, xalqın yurduna, yuvasına od vurulub yandırılır. Hər yerdə ölüm, hər yerdə qan. Bunların hamısı Arazın o tayında, İran Azərbaycanında baş vermiş. Və indi də davam etməkdədir. Həmin sazağlı dekabr günlərində bax orada, Arazın o tayında, Xudafərin körpüsünün üstündə adam əlindən tərpənmək olmurdu.
Bunlar İran qoşunlarının təqiblərindən salamat qurtarmış milli fəallar və onların ailələri. Ancaq Sovet sərhədçiləri onları butaya buraxmaq istəmirdilər. Yalnız Sovet Azərbaycanının rəhbəri Mir Cəfər Bağırovun Stalindən dəfələrlə xahişindən sonra dekabrın 12-sində Culfa, Xudafərin, Biləsuvar və Astara sərhəd məntəqələrinin açılmasına icazə verildi. 2 gün ərzində 5295 adam, ümumilikdə isə 9000-dən artıq cənublu soydaşımız Şimali Azərbaycanda sığınacaqdır. İndi həmin faciəli günlərlə bağlı iki maraqlı sənədi sizə göstərmək istəyirəm. Birinci sənəd Milli Hökumətin Şimali Azərbaycana pənah gətirmiş rəhbər şəxslərinə xüsusi maaşların təyin edilməsi ilə bağlıdır. Burada Seyid Cəfər Pişəvəriyə və Badikan Sadığa 2000 manat, qalan şəxslərə isə müxtəlif məbləğlərdə aylıq maaş nəzərdə tutulduğu göstərilir. İkinci sənəd isə bəzi rəhbərlərin və onların ailə üzvlərinin Bakıda işlə təmin edilməsi ilə bağlı tərtib edilib. Onlar müxtəlif peşə sahibləridir. Burada Azərbaycanın tanınmış yazıçıları və şairləri Mədinə Gülgün, Hökümə Bülluri, Əli Tudə, Abbas Pənahinin dadları var. Ən dəhşətçisi isə o idi ki, Seyid Cəfər Pişəvəri Şimali Azərbaycana gəlişindən düz 6 ay sonra 1947-ci il iyunun 11-də müəmmalı şəkildə avtomobil qəzasında həlak oldu. Xeyrxahlıq unudulmur. Ömrünü doğma xalqının azadlığına həsr eləyənlər unudulmur. Bura toplaşanlar sənin evladların və onların dostlarıdır. Demokratiya və ictimai tərəqqi uğrunda alovlu mübariz Seyid Cəfər Pişəvərinin əziz xatirəsini yad etməyə toplaşmışlar. Onlar Pişəvərinin və silahdaşlarının mübarizə əzmindən, onların xalq işi uğrunda fədakarlığından danışdılar. Belə fədakar oğulları xalq unutmur, nəsillər unutmur, vətən unutmur. Bakıda və Respublikamızın başqa şəhərlərində Cənubi Azərbaycandan Şimali Azərbaycana pənah gətirmiş soydaşlarımızın təşkil elədiyi belə tədbirlərə tez-tez rast gəlmək olardı. Azərbaycan rəhbərliyi tərəfindən Cənubdan gəlmiş mühacir qardaşlarımıza göstərilən diqqət öz yerində, lakin yerli əhali də Cənublu qardaşlarına xüsusi diqqət və həssaslıqla yanaşırdı. Elə bu səbəbdən də onların cəmiyyətə inteqrasiyasında heç bir çətinlik baş vermədi. Respublikanın ictimai və mədəni həyatında, elmi və ədəbi dairələrində, iqtisadiyyatında və kənd təsərrüfatında bir sözlə çalışdıqları bütün sahələrdə böyük uğurlar qazanmış cənublu soydaşlarımıza rast gəlmək olardı. O illərdə İbrahim Əbilov adına Mədəniyyət Mərkəzi cənublu soydaşlarımızın toplaşdığı mədəni tədbirlərin keçirdiyi əsas məkanlardan biri idi. Ana, sənin mühacirətdə olan evladların arasında istedadlı gənclər çoxdur. Bu gənc istedadlar öz fəaliyyət dərnəklərinə Respublika baxışında iştirak etməyə hazırlaşırlar. Yetmişinci illərin gəncləri yəqin ki, xatırladılar. Bu ansambl 60-cı illərin sonunda burada İbrahim Əbilov adına Mədəniyyət Mərkəzində cənublu soydaşlarımız tərəfindən yaradılmış məşəl ansambludur. İfaçı isə ansamblın ən populyar üzvlərindən biri Bijan Əlizadədir. Ümumiyyətlə, əslən cənubdan olan şair və yazıçılarımızın, incəsənət və elm adamlarının adlarını sadalsaq, böyük bir siyahı alınır. Heç buna ehtiyac da yoxdur. Çünki onların çoxunu siz gözəl tanıyırsınız. 70-ci illərin əvvəlindən başlayaraq
Şimali Azərbaycanda Respublika rəhbərliyi səviyyəsində Cənubi Azərbaycan məsələsinə münasibətdə tamamilə yeni bir mərhələ başladı. Nəzərdə tutulan bütün tədbirlər Cənub məsələsini inceliklərinə qədər dərindən bilən Heydər Əliyev tərəfindən Sovet dövrünün ümumi siyasəti çərçivəsində çox inceliklə həyata keçirilirdi. Həmin illərdə Heydər Əliyevin göstərişi ilə ilk növbədə İrana Azərbaycan ədəbiyyatı göndərilməsi işi genişləndirildi. Azərkitab İrana 5000 nüsxə kitab göndərmək barədə İran naşirləri ilə müqavilə imzaladı. Təbriz, Urmiya, Zəncan və başqa şəhərlərdəki ali məktəb kitabxanalarına çoxlu Azərbaycan kitabı göndərildi. Bunların içərisində Azərbaycan ədəbiyyatına, tarixinə və mədəniyyətinə, digər elm sahələrinə dair kitablar üstünlük təşkil edirdi. Heydər Əliyev esseri İran münasibətlərinin qurulmasının, rəsmi nümayəndə heyətlərinin və ictimaiyyətin səfərlərinin Cənubi Azərbaycanlıların öz problemlərini başa düşmələrinə, həlli yolları barədə düşünmələrinə kömək eləyəcəyinə inanırdı və ələ düşən hər bir imkandan istifadə etməyə çalışırdı. 1970-ci il dekabrın 9-unda İran Şahbanusu Fərəh Dibanın esseriyə səfəri çərçivəsində Bakıya gəlişi də elə bu məqsədlə təşkil olunmuşdu. SSRİ Ali Soveti Rəyasət Heyətinin dəvəti ilə ölkəmizdə rəsmi səfərdə olan Ülya Həzrət İran Şahbanusu Fərəh Pəhləvi və onun anası Fəridə Diba Respublikamızda doğdular. Şahbanu Fərəh Pəhləvi şəhərimizin bir çox görməli yerlərində doğdu. Azərbaycan Tarixi və İncəsənət Muzeyində olarkən xalqımızın keçmişini, bugününü, qədim və milli sənətimizin tərəqqi yolunu əks etdirən ekspozisiyalar İran Şahbanusunu daha çox maraqlandırdı. Bakının böyük meydanları, geniş küçələri, göylərə baş çəkən əzəmətli binaları İran Şahbanusunda şəhərimiz və onun adamları haqqında gözəl və unudulmaz təəssürat oyatdı. Həyata keçirilən siyasi tədbirlər öz yerində. Ancaq Şimali Azərbaycanda yaşayan cənubluların problemlərinə də Respublika rəhbəri xüsusi diqqətlə yanaşırdı. Ümummilli lider Heydər Əliyevin tapşırığına əsasən 1971-ci il iyul ayının 28-də mühacirlərin mənzil problemlərinin həll edilməsi məqsədi ilə Azərbaycan SSR Nazirlər Soveti xüsusi qərar qəbul elədi. Bu qərara uyğun olaraq ehtiyacı olan yüzlərlə mühacir Bakıda və Respublikanın müxtəlif şəhərlərində mənzillə təmin edildi. Bundan əlavə, Respublikada yaşayan cənublu soydaşlarımıza dövlət xətti ilə hər il 100 minlərlə Sovet rublu həcmində maddi yardımlar göstərilməsinə başlandı. 1976-cı ildə Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycanda Cənubi Azərbaycan termini elmi-siyasi məfhum kimi rəsmiləşdirildi. Bundan sonra Azərbaycan Dövlət Radiosunun xarici verilişlər redaksiyasında Arazın ot ayındakı soydaşlarımız üçün nəzərdə tutulmuş Cənubi Azərbaycan redaksiyası, Akademiyanın Ədəbiyyat və Şərqşünaslıq İnstitutlarında müvafiq şöbələr fəaliyyətə başladı. Azərbaycan ədəbiyyatı tarixinə milli özünü dərkə qayıdış və istiqlalcılıq mərhələsi kimi düşmüş həmin illərdə ədəbi nümunələr sırasında Cənub mövzusunda əsərlərin sayı xeyli artdı. Milli şuurun oyanmasında böyük rol oynamış belə əsərlərin ən gözəl nümunələrini poeziyada xalq şairləri Məmməd Araz, Bəxtiyar Vahabzadə, Süleyman Rüstəm, Nəsirdə isə xalq yazıcısı Mirzə İbrahimov, Mircəlal Paşayev yaradırdı. Cənub mövzusu təbii ki, cənublu yazıcı və şairlərimiz Pənahi Makulu, Əli Tudə, Hüşümə Billuri, Söhrəb Tahir, Balaş Azəroğlu, Mədinə Gülgün və başqa ədəblərimizin yaradıcılığında da əsas mövzu idi. Öz yaradıcılıq yolu, üslubu ilə çoxdan diqqəti cəlb edən istedadlı şair Balaş Azəroğlunun 50 yaşı tamam olur. Yarım əsrlik ömür, sənətkar ömrü, narahat şair ömrünün, gərgin yaradıcılıq axtarışlarının bəhrəsi. Balaş Azəroğlunun ilk oxucuları da öz evindədir. Onun ömür yoldaşı, qələm dostu şairə Mədinə Gülgün və oğlanları. 1979-cu ildə Ruhullah Musəvi Xomeyninin rəhbərliyi ilə baş verən xalq inqilabı nəticəsində qanlı Pəhləvi rejiminin 80 illik hakimiyyətinə son qoyuldu.
İran'da İslam Respublikası ilan olundu. İnqilabın başlanğıcında Cənubi Azərbaycan əhalisinə verilən muxtariyyət vədi bir tərəfə, heç elementar haqq və azadlıqlar belə yeni hökumətin qəbul etdiyi İslam Konstitusiyasında öz əksini tapmadı. Etiraz edənlər isə yenə də həbs edilərək ya edam edildilər, ya da zindanlara atıldılar. Minlərlə vətənpərvər yenə də təqiblərdən canını qurtarmaq üçün İranı tərk eləmək məcburiyyətində qaldı. İranda gedən prosesləri diqqətlə izləyən Azərbaycan rəhbərliyinin Cənub məsələsində mövqeyi olduğu kimi qalırdı. Çünki İranda təkcə rejim dəyişməmişdi. Azərbaycanlılarla bağlı problemlər olduğu kimi qalırdı. 1981-ci il iyunun 12-sində Azərbaycan Yazıçılar İttifaqının 7-ci qurultayında Heydər Əliyev Cənub mövzusuna xüsusi toxunaraq bu mövzunun Azərbaycan ədəbiyyatında işıqlandırılmasına xüsusi diqqət yetirdi. Respublika Yazıçılar İttifaqının tərkibində Cənubi Azərbaycandan olan ədəbiyyatçılar da məhsuldar işləyirlər. Ümumiyyətlə, Cənubi Azərbaycanla ədəbi əlaqələr möhkəmləndirmək, mədəniyyətin və mənəvi yaradıcılığın bütün sahələrində geniş əlaqələr inkişaf etdirmək, bizdə toplanmış zəngin bədii estetik təcrübəni qələm yoldaşlarına vermək barədə düşünmək lazımdır. 80-ci illərin axırlarından başlayaraq, Ermənistanın Azərbaycana qarşı əsassız torpaq iddiaları ilə çıxış etməsindən sonra Respublikamızın ərazi bütövlüyü uğrunda xalq hərəkatının geniş vüsət alması 70-ci, 80-ci illərdə milli ruhun və milli özünü dərkin dirçəlməsinin nəticəsi idi. Yüz illərdir ki, parçalanma və bölünmənin əzablarını yaşayan minlərlə Azərbaycanlı öz yaxınları ilə əlaqələr yaratmaq üçün şimaldan və cənubdan Araz çayının sahillərinə axışdılar. Bu proseslərin məntiqi nəticəsi kimi 1989-cu il dekabrın 31-də Naxçıvanda Şimali və Cənubi Azərbaycan arasındakı sərhəd dirəkləri yandırıldı. Arazın hər iki sahilinə toplaşan insanlar uzaqdan da olsa bir-birinə səslənərək illərin həsrətinə, ayrılığına son qoymağa çalışırdılar. Azərbaycan öz dövlət müstəqilliyini bərpa elədikdən düz 2 ay sonra 1991-ci ilin 16 dekabrında Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Heydər Əliyev dünya Azərbaycanlılarının birliyini yaratmağın əhəmiyyətini nəzərə alaraq dekabrın 31-ni dünya Azərbaycanlılarının həmrəylik günü elan elədi. Ulu öndər Heydər Əliyevin 1993-cü ildə ölkə rəhbərliyinə qayıdışından sonra irəli sürdüyü Azərbaycançılıq ideologiyası dünyada yaşayan bütün Azərbaycanlıların milli birlik platformasına çevrildi. Bu ideologiyanın ana xətlərindən biri də Cənubi Azərbaycan məsələsi idi. Azərbaycan Prezidentinin 1997-ci il oktyabrın 29-da imzaladığı sərəncamə əsasən, Məhəmməd Hüseyn Şəhriyarın anadan olmasının 90 illik yubileyinin keçirilməsi xalqın birlik və bütövlük bayramına çevrildi. Bütün bunlarla bərabər Ulu Öndər İran rəsmiləri ilə hər bir görüşündə çox incə bir diplomatik dildə Cənubi və Şimali Azərbaycana münasibətdə yürüdülən siyasətlə barışmadığını onlara xatırlatdı. Mən istərdim ki, gələcəkdə belə səhvlər buraxmasın. Mən inəkliyim. Dünya xəritəsində Mazandaran gölü adlı bir göl yoxdur. Və əgər belə bir göl İran arasındadırsə, mən onu hələ tanımıram, xahiş edirəm, mənə tanıdasınız. Siz İranda bəzi adamlar belə yeni adlar icad etməklə bizim bu Xəzər ətrafında danışıqlarımıza mani olursunuz. Amma İranın daxilindən biraz kənara çıxındı. Əslində bütün bunlar gözlənilən idi. Azərbaycan Respublikası öz dövlət müstəqilliyini bərpa elədiyi ilə ilk illərdən İran hökuməti ölkəmizə qarşı olan məkirli siyasətini dəyişməmişdi. Azərbaycan torpaqları Ermənistan silahlı qüvvələri tərəfindən işğal ediləndə də, 28 illik işğal dövründə də İran hökuməti buna etiraz səsini ucaltmadı. İşğal olunmuş ərazilərdə məscidlərimiz, müqəddəs ziyarətgahlarımız dağıdılıb təhqir ediləndə isə, əksinə, işğalçı dövlətlə dostluq və qardaşlıq əlaqələrini daha da möhkəmləndirdi. Baş verənlər isə bütün hüquq və azadlıqlardan məhrum edilmiş cənublu soydaşlarımızın ürəyində dərin izlər buraxırdı. Azərbaycan Silahlı Qüvvələrinin Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi altında
Azərbaycan ordusunun 2020-ci il sentyabr ayının 27-sindən noyabr ayının 10-una dək apardığı uğurlu əks-hücum əməliyyatını dünyadakı bütün azərbaycanlılar kimi Arazın o tayında yaşayan soydaşlarımız da eyni həyəcan və fərəhlə izləyirdilər. Hər gün minlərlə cənublu soydaşlarımız Araz boyu irəliyən ordumuzun zəfər yürüşünü sevinç gözyaşları və alqışlarla izləyirdi. Ordumuzun düşmən üzərində tam qələbəsindən sonra cənub qonşumuzun Azərbaycana münasibətdə əvvəl gizli, sonralar isə açıq, agressiv münasibətlərinin kökündə dayanan əsas səbəblərdən biri də o tayda yaşayan 40 milyona yaxın soydaşımızın Azərbaycan Respublikasına və onun prezidentinə böyük simpatiyası idi. Dünyada yaşayan bütün azərbaycanlıların vətəni olan Azərbaycan Respublikasının prezidenti İlham Əliyev də yeri gəldikcə mötəbər məclislərdə otaylı soydaşlarımızın problemlərini, hüquq və azadlıqlarını bütün dünyaya çatdırdı. Türk dünyasında gənc nəslin yaşadıkları ölkələrdə, məktəblərdə öz ana dilində təhsil almaq imkanı olmalıdır. Əfsuslar olsun ki, Azərbaycan dövlətinin hüdudlarından kənarda yaşayan 40 milyon azərbaycanlının əksəriyyəti bu imkanlardan məhrumdur. Arazı ayırdılar, qumla doyurdular. Mən səndən ayrılmazdım, zorla ayırdılar. Araz qalmaz axmaqdan, şimşək doymaz çaxmaqdan. Gözlərimə qan damdı o taylara baxmaqdan. Araz gəldi, yan axdı, dibindən min can axdı. Vətən sarı baxanda ürəyimdən qan axdı. İldir. Bu bayatılar şimallı canublu bütöv bir xalqın faciəsini yaşadan ayrılıq həsrət nəğməsinə çevrilir. Ancaq dərindən düşünəndə bu bayatılar həm də bizim birliyimizə, bütövlüyümüzə xidmət edir. Bölündüyümüzü bizə unutdurmuyor. Bax bu körpü kimi.